Da eğer üniversitenin saytı varsa onu qeyd edirsiniz. Hansı dildə danışırsınız, burada ingilis dilini seçirsiniz və öz dil səviyyənizi müəyyən edirsiniz. Əgər bu başqa dillərdən hər hansı birini danışırsınızsa, burada qeyd olunanlardan seçirsiniz. Danışmırsınızsa bunu boş buraxın. Eləcə də burada eynisini edirsiniz. Medical conditions-a gəldikdə bu suallara cavab verirsiniz. Əksər hallarda bunlarda birinci sualı yes, digərləri nə olur? Amma sizə uyğunluğu, siz bunları yoxlayın, əgər bunların hər hansı birində sizə yesdirsə, bu barədə bizə məlumat verin. Travel details, ölkə olaraq Azərbaycan seçilir burada. Burada work start date, bu tarix iyunun 7-sindən tez ola bilməz. Yəni iyunun 1-i, 2-si, 3-ü, 4-ü, 5-i, 6-sı, may ayı heç vaxt ola bilməz. Yəni ən tez başlamaq tarixi iyunun 7-sidir. Ən gec də ki, indi sizin employer vizan danışığınıza əsasən bunu müəyyən edirsiniz. Last day of work də ki, olacaq 15 sentyabr. Bundan sonra gec bir tarix ola bilməz. 17, 18, 19, 20, 21, 22, 23 bu kimi sentyabrlar ola bilməz. Yəni ən son tarix 15 sentyabrdır. İstəsəniz employer vizan əsasən bunu əvvəlki tarixə də yaza bilərsiniz. 10 sentyabr, 11 sentyabr, 8 sentyabr sizdən asılıdır. Birinci ay, sonra gün, sonra il. Return flight date elə də vacib deyil. Burada siz last day of work-dən bir həftə sonra, 5 gün sonra olan bir tarix yaza bilərsiniz. Do you have family in the US? No. Əgər Amerikada olmuşsunuzsa bura yes yazırsınız, olmamışsınızsa no yazırsınız. Olmuşsunuzsa nə vaxt olmuşsunuz? Məsəl üçün keçən yay olmuşsunuzsa yazırsınız summer 2017. Əgər work and travel ilə olmuşsunuzsa yes yoxsa no. Yes yazırsınız. Məsəl üçün bir dəfə olmuşam, sponsorunuz kim olub? Interchange olmamışsınızsa no yazırsınız. 2 dəfə olmuşsunuzsa 2 dəfə, 2 dəfə olmuşsunuzsa sponsorların adını yazırsınız burada. Və Interchange-ə fərqli sponsor olacağınız sponsorun adını yazırsınız. Necə eşitmişsiniz Interchange haqqında? Burada bir variant seçirsiniz. Family and friend. And bunu boş buraxsanız da olar, yazmasanız da olar. Gəlin əvvəlkiləri də tez dolduraq. Göstərdiyim kimi email test my email. Burada öz email adresinizi yazırsınız. Hansı ki bu saytda istifadə edirsiniz. Skype adresiniz varsa yazırsınız, yoxsa boş buraxırsınız. Street adres Səməd Vurğun 111 postkod 1000 misal üçün Ali Aliyev mənim emergency kontaktım. Friend telefon nömrəsi bunların hamısını yazırıq. E-mail adres ali.test@gmail.com. Street adresi Səməd Vurğun 111 misal üçün Bakı Azərbaycan. Yəni doldurmaq çox sadədir. Name of the university. ADA University. Azərbaycan start date misal üçün 2013 graduation date June 2019 field of study business administration bu qədər doldurduq saytı doldurduqdan sonra bir neçə dəfə save-ə klikləyirik bir neçə dəfə ondan sonra geriyə gedirik indi burada göstərim mən sizə geriyə gedirik geriyə getdikdən sonra bir dəfə də geriyə getməyə basırıq daha sonra save klikləyirik My application forms-a gedirik. Görürük artıq hazırdır və bunu burada submit edirik. Bu qədər. Çox sağ olun. Minnətdaram. Diqqətiniz üçün. Burada indi mən sizə digər bir şey də göstərə bilərəm. 15 saniyə vaxt qalır. Əgər burada dəyişmək istəsəniz nə isə edit basırsınız və dəyişdirirsiniz.
Amma son olaraq həmişə burada submit eləməlisiniz. Submit-ə klik etdikdən sonra submit işləyir.